Kənd Təsərrüfatı Naziri İnam Kərimov Neftçala Dövlət Aqrar İnkişaf Mərkəzinin inzibati binasında Neftçala, Salyan və digər rayonlardan olan vətəndaşları qəbul edib, onların müraciətlərini dinləyib, ərizə və şikayətlərinə baxış keçirib. Daha sonra Nazir İnam Kərimov Neftçala Dövlət Aqrar İnkişaf Mərkəzinin inzibati binasında yaradılan şəraitlə tanış olub. Nazirliyin idarə və tabiəvi qurumlarının rəhbərlərinin iştirakı ilə keçirilən qəbulda 47 nəfərin müraciətinə baxış keçirilib. Qəbula gələn vətəndaşların müraciəti əsasən fermer şəxslərə subsidiya, güzəştli şərtlərlə kreditlərin verilməsi, kənd təsərrüfatı texnikası və təsərrüfat suyu ilə təminat, ixtisasa uyğun işlə təmin olunma, torpaqların təyinatının dəyişdirilməsi kimi məsələlərlə bağlı olub. Nazir İnam Kərimov hər bir vətəndaşın müraciətini diqqətlə dinləyib, qaldırılan məsələlərin hər tərəfli öyrənilməsi və qanunvericiliyin tələblərinə uyğun qısa müddətdə həll olunması üçün müvafiq tapşırıqlar verib. Neftçala Dövlət Aqrar İnkişaf Mərkəzinin binasında Aqrar Xidmətlər Agentliyinin səyyar xidmət qrupu mexanizatorlar üçün səyyar xidmət təşkil edib. Səyyar xidmət qrupu öz fəaliyyətini gün ərzində davam etdirəcək. Nazir İnam Kərimov səyyar xidmətin təşkili prosesi ilə maraqlanıb, mexanizatorların müraciətlərini dinləyib, lazımi məsləhətlərini verib. Səmim Şahvaroğlu, Elgiz Abdurrahmanlı, Dünya TV.